Sabahınız xeyir. Daha bir problemlərin həllinə çalışdığımız həftənin sonuna yaxınlaşırıq. Həllində vasitəçi olduğumuz problemləri isə sizin şikayətiniz əsasında müəyyənləşdiririk. Müraciətlərinizi poçt ünvanınıza məktub formasında göndərməli olduğunuzu yəqin ki unutmamısınız. Amma ünvanı bir daha xatırlatmağa dəyər. Bakı şəhəri, Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Göndərdiyiniz məktubda ətraflı izahını verdiyiniz problemlə yanaşı, ad soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və telefon nömrəniz mütləq şəkildə göstərilməlidir. Bu tələblərə cavab verməyən məktublara təəssüf ki, baxmaq mümkün deyil. Qaynar xəttimiz də xidmətinizdədir. 055-510-0202 nömrəsinə yalnız WhatsApp vasitəsilə problemlərinizi göndərə bilərsiniz. Müraciətiniz həm yazı, həm də video formatında ola bilər. Beləliklə, başlayırıq. Yasamal rayonunun Mirzə Fətəli Axundzadə küçəsinin sakinlərinin şikayəti var. Onları səki və ensiz küçə problemi dilə gətirib. Əməkdaşımız İlkin Abbas deyilən ünvanda olub və problemi işıqlandırıb. Yəni, əvvəlik olmazsa səkini tuturlar, nəzər gəlir. Yasamal rayonunun Mirzə Fətəli küçəsinin sakinləri artıq illərdir ki, səki və ensiz küçələr problemi ilə üz-üzə qalıblar. Sakinlər deyir ki, küçənin ensiz, dar olması onlara gündəlik həyatlarında bir çox çətinliklər yaradır. Turbaları bura bastırıblar, biz keçə bilmirik. Körpə uşaqlar var, qaçanda başları deyir. Ona görə biz narazıyıq. Biz istəyirik ki, bu turbaları ya yuxarıdan vursunlar, ya bir yerə vursunlar ki, biz də camaat keçirə bilsin. Orada səkini də götürüblər, səki var idi orada. Dönəndə burada səki var idi. Səkini eliblər düz. Uşaqlar məktəbə, yuxarıda məktəbdir. Uşaqlar məktəbə gedəndə oradan keçə bilmirlər, çünki maşın yoludur. Bax, belə vəziyyətdəyik, bax, belə şeylə. Maşınlar, bura dardır, görürsünüz dardır. İndi sabah bir gün meçid açılsa, o qədər maşın olacaq buradakı. O səkidən keçmək olar. Bunu əvvəlcədən gerək onlar fikirləşirdilər. Görəydilər ki, bu səki ancaq bir nəfərlik səkidir. Gətirib o turbaları da yapışdırıblar ora. Bunu, axı, cəmaat necə? Mən yaşlı adamam. Gedirəm, bazarlıq eləyirəm. Gələndə məcbur oluram ki, maşınların böyründən, o yandan, bu yandan keçim, səkiyə çıxa bilmirəm. Yolun ensiz olması azmış kimi, səkinin ortasına yol hərəkəti nişanlarının yerləşdirilməsi sakinlərin bu küçədəki hərəkətini müşkülə çevirir. Bu küçənin, görsünüz, səkisini də ləğv eləyiblər. Özdə küçədə maşın çoxdur, gedir, gələn, mərasim zalı açıq olanda bu küçədən heç yolu keçmək mümkündür. İndi burada səkini ləğv eləyiblər, orada səkini zəbd eləyiblər, işarə qoyublar. Biz hardan gedik gəliyik, ay oğlum? Mağazinə gedirik, iki setkana gəlirik, getməyə yol yoxdur. Yol axtarırıq ki, haradan keçik. Maşınların əlini görsən, nə qədər? Hələ mərasim zalı bağlıdır, bu qədər maşın var. Ora açıq olanda heç bundan gedib gəlmək mümkündür. Mirzə Fətəli küçəsinin sakinlərinin problemi bununla da bitmir. Belə ki, ərazidə sürücülərin avtomobili harada gəldi saxlaması vəziyyətin pik həddə gəlib çatmasına şərait yaradır. Şikayətçilər məhəllədə sadalanan problemlər ucbatından bir neçə dəfə bədbiyyat hadisə ilə də qarşılaşdıqlarını deyirlər. Bizim narazıçılığımız odur ki, bax bu dəmirləri ki, vırıblar buraya, səkinin üstüdür. Yəni bunu olmazdı ki, bir kənardan vırsınlar. Yəni, düz tən ortadan vırıblar. Bir dənə bir balacı səkidir. Bax, burada maşınlar saxlanır, bu kənarda da, sağda da, solda da. Ortalıqdan elə bir ki, nə deyir, maşınlar gedir. Biz gedib gələ bilmirik. Bir dənə səkimiz var, onu da tutublar. İnanın, maşın adamın üstündə çıxır. Keçən də şəxsən, mən özüm bilərlə divara sökəmişim. Az qalır, ayaqlarımın üstündən keçsin. Uşağı qaçı-qaçı gedib, gəlir çörək almağa, başı deyib, partlayıb uşağın başı. Durub, dəmirə dəydi başım. İndi uşaqlar da hamısı qaçırlar, məktəbə gedən, məktəbdən gələn, hamısı bir dənə bu səkidən gedir. Elə müsahiblərimlə söhbətləşirdim ki, mənzil kommunal istismar sahəsinin nümayəndəsi çəkiliş apardığımız məkana gəldi. Necə deyərlər, gəlməyi ilə getməyi bir oldu. Suallarımızı cavabsız qoymasından sakinlərin problemlərinə qarşı olan münasibəti də aydın oldu. Bir sözlə, suallarımızı cavabsız qoyub, müsahibə verməkdən imtina etdi. Sakinlərin haqlı narazılıqlarını dinlədiyindən sonra məsələ ilə bağlı müraciət etdi Bakı Nəqliyyat Agentliyinə. Agentliyin mətbuat xidmətinin rəhbəri Mais Ağayev mövcud problemlərdən agah olduğunu bildirdi.
Yol nişanları təhvil alınan zaman onların yerleşmesi ilə bağlı bu cür çatışmazlıqlar tərəfimizdən də aşkar edilmişdir və bildirmək istərdim ki, ötən müddətdə əksər küçələrdə piyadalan hərəkətinə mane yaradan bu kimi nişanların yeri dəyişdirilmiş və daha uyğun yerlərdə quraşdırılması təmin edilmişdir və onu da bildirmək istərdim ki, hazırda da bu işlər davam etdirilir və qeyd olunan ünvanda da analoji tədbirlərin keçirilməsi tərəfimizdən nəzərdə tutulmuşdur. O ki qaldı, bu cür küçələrdə dayanma durma parklama qaydalarının pozulması hallarına onu da bildirmək istərdim ki, həmin ərazilərdə mütəmadi olaraq əməkdaşlarımız tərəfindən xidməti fəaliyyət icra olunmaqdadır və təəssüflə bildirməliyəm ki, əməkdaşlar ərazidən kənarlaşan kimi yenidən sürücülər tərəfindən məhz bu cür qayda pozuntularına yol verilir. Görünür, Mirzə Fətəli küçəsinin sakinləri biraz da səbir etməli olacaq. İnanırıq ki, qarşılaşdıqları problemlər yaxın zaman kəsiyində öz həllini tapmış olacaq. Piyadaların problemlərini işıqlandırdığımız kimi həmin problemlərin həllini də göstərməliyik. Hövsan şosesinin Hövsan qəsəbəsi Naximov yaşayış masivindən keçən hissəsində cip tipli avtobus dayanacaq məntəqələri və nizamlanan piyada keçidi təşkil edilib. Yol hərəkətinin təşkilində nəzərə alınmalı ən vacib məqam piyada təhlükəsizliyidir. Bakı Nəqliyyat Agentliyi tərəfindən paytaxt ərazisində 160-dan artıq küçədə pandus, 139 küçədə təhlükəsizlik tumbası, 121 küçədə isə səkilər məhəccərlə əhatələnib. Bu müddətdə 44 küçədə səkilər standartlara uyğunlaşdırılıb. Görülmüş işlər nəticəsində piyadaların maneəsiz hərəkəti təhlükəsizliyi 22% artırılıb. Bakı şəhərinin inzibati ərazisinə aid 6 rayonda əlçatanlıq və təhlükəsizlik səviyyəsi gücləndirilib. Paytaxtın küçə və prospektlərində piyadaların hərəkət təhlükəsizlik səviyyəsinin artırılması daim diqqətdə saxlanılan bir məsələdir və dövlət başçısının tapşırığına əsasən bu istiqamətdə işlər ardıcıl olaraq aparılmaqdadır. Son 5 ildə piyada təhlükəsizliklə bağlı bir sıra yeniliklər olub şəhərimizdə. Buna misal olaraq piyada keçidlərinin müxtəlif işıq effektlərindən istifadə olunmaqla işıqlandırılmasını qeyd etmək olar. Eyni zamanda bildirmək istərdim ki, bu çərçivədə 78 yerdə eyni səviyyəli piyada keçidləri sarı döyünən işıqlar quraşdırılıb və hazırda sarı döyünən işıqların quraşdırıldığı ünvanların sayının artırılması, eyni zamanda piyada keçidlərinin işıq effektlərindən istifadə edilməklə işıqlandırılmasından bağlı təhlillər aparılır və növbəti aylarda daha yeni ünvanlarda bu cür layihələr icra olunacaq. Piyadaların intensiv hərəkət etdiyi Əliyar Əliyev və Təbriz küçələrinin kəsişməsindəki piyada keçidi də işıq effektindən istifadə edilməklə işıqlandırılıb. Qeyd edilən ərazidə asfalt örtüyü üzərində işıqlandırılma sistemləri sürücülərin və piyadaların daha diqqətli olmalarını təşviq edir. Hazırda bir sıra ehtiyac olan digər ərazilərdə də işıqlandırma sistemlərinin tətbiq edilməsi istiqamətində işlər aparılır. Artıq qeyd etdiyimiz kimi, operativlik naminə öz sujetinizin operatoru da ola bilərsiniz. Telefonu üfüqi vəziyyətdə tutaraq probleminizi çəkir, həmin videonu 055-510-0202 telefon nömrəsinə WhatsApp vasitəsilə göndərirsiniz. Belə videolardan biri Sabirabadın Qalaqayın kəndindən göndərilib. Həmin kənddə problem məhz yolla bağlıdır. Sujeti izləyək. Verilişimizin qaynar xəttinə Sabirabad rayonu Qalaqayın kəndinin sakinləri müraciət edib. Onlar illərdir ki, yaşadıqları ərazidə 1 kilometrə yaxın uzunluqda olan yolun bərbad olmasına giləylənirlər. Yayda tozlu, payızda, qışda isə xırtdəyə dək palçıqlı küçədən bezara gələn sakinlər səslərinin aidiyyəti qurumlara çatmasını və dərdlərinə nəhayət ki, çarə tapılacağı günü səbirsizliklə gözləyirlər. Yollarınızı dizəniz var, bu gün xaldadır. Baxın. Baxın, bu vəziyyətdədir bizim yollar. Gör, bir dənə uşaq məktəbə gedir. Yolun irzin dərdində, bir az yağış yağan kimi bir dənə uşaq məktəbə gedir. Tezə saat 8-də. Bir dənə uşaq məktəbə gedir. Bizim yollara baxan yoxdur. Nə icra başçımız, nə bələdiyyəmiz bizə yola baxır. Gedirik, deyir, biz ziyidir. Vətəndaşların şikayəti ilə bağlı sualımızı Sabirabad rayon icra hakimiyyətinə ünvanladıq. Qurumdan bildirdilər ki, kənd yollarının təmiri üçün ayrılmış vəsaitə uyğun olaraq sənədləşmə işləri artıq aparılmaqdadır və hazırda sənədlər Fövqəladə Hallar Nazirliyindədir. Layihənin smetası təsdiq olunduqdan sonra Qalaqayın kənd sakinlərinin yolsuzluq problemi cari ilin sonuna dək öz həllini tapacaq.
Ağdamın Mahrızlı kəndindən olan tamaşaçımız Qalib Gərayev də bizə şikayətini əks etdirən video göndərib. Onun problemi ermənilərin top atəşi nəticəsində dağıdılmış evinin təmiri ilə bağlıdır. Bu görüntüləri Ağdamın Mahrızlı kəndinin sakini Qalib Gərayev göndərib. Ona məxsus iki mərtəbəli ev ermənilərin dinc əhaliyə yönəlmiş hücumu zamanı atılmış top mərmisi ilə yaşanmaz vəziyyətə düşüb. Şikayətçi bildirir ki, dövlət tərəfindən təyin edilmiş komissiya dağıntılar olan yerə baxış keçirib. Nəticədə Qalib Gərayevə 480 kvadratmetrlik iki mərtəbəli evinin əvəzində 157 kvadratmetrlik ev söz veriblər. Şikayətçinin məsələsi ilə bağlı Ağdam rayon İcra Hakimiyyəti ilə əlaqə saxladıq. Qurumdan bizə bildirdilər ki, Qalib bəy kimi komissiyanın rəyindən narazı başqa vətəndaşlarda olduğu üçün rayona təkrar komissiya dəvət olunub. Hazırda həmin komissiya Ağdamın düşmən hücumuna məruz qalmış kəndlərini növbə ilə dolaşaraq təkrar baxış həyata keçirir. Növbə Mahrızlı kəndinə çatdıqda Qalib Gərayevin şikayəti də təmin olunacaq. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza və qaynar xəttimizə göndərə bilərsiniz. Hələlik!